Salam dəyərli müəllimlər. Riyaziyyatdan bugünkü mövzumuz Sadiq Pirvədievin İbtidai sinif müəllimləri üçün riyaziyyat kitabından tənliklər mövzusunun test tapşırıqları olacaq ki, 20 dənə sualdır və hər bir sualı tək-tək izah edəcəm. Keçək suallarımızın izahına. Deməli, ilk sualımız tənliyimiz 2x - 3 = 5x - 18. Deməli, ilk öncə 2-ni vururuq mötərizəyə, mötərizəni vurub açırıq. 2-ni vururuq mötərizənin içərisində iştirak edən hər bir komponentə tək-tək. Vaxt 2-ni vururam x-ə, olur 2x. İçini -3-ə vuranda edir mənfi aldı. Bərabərdir 5x - 18. Burdan tənliyi həll edərkən məxсусlar bərabərliyin bir tərəfinə, ədədlər isə digər tərəfinə yığılır. 2x-n 5x çıxıram olar -3x 6-n digər tərəfə keçsin. İşarə mənfidirsə müsbət olaraq keçir. -18-nin üstü 6 gələndə olar -12. Burdan da x bərabərdir. Mənfini mənfiyə böləndə müsbətdir. Mənfi -12 böl mənfi 3 edir 4. Deməli tənliyimizin kökü oldu 4. Keçək növbəti sualımıza. Növbəti sualımızda kəsrlə bağlı tənliklərdir. Deməli, bu tipli sualları görürsüzsə, əgər məxrəcə baxırıq. Məxrəc 5 isə məxrəci azad etmək lazımdır. Və belə bir qaydamız var. Tənliyin sağ və sol tərəfini 0-dan fərqli eyni bir ədəddə vurduqda və ya böldükdə onun qiyməti dəyişmir. Görürsüz, məxrəc 5-dir. Hər tərəfi 5-ə vursam, 5-ə vursam, məxrəcdən azad edirəm. 5-lər ixtisar gedir. Olur 2 * 3x - 4 = 5.6 * 5-ə vursam olar 28. Burda 3x - 4 = 28-i 2-yə bölürük 14. 3x = 4-ü digər tərəfə keçsə 28 18, 14-ün üstə 4 gəlsə 18. x də bərabərdir 18-i 3-ə bölsək 6. Deməli, doğru cavabımız olacaq 6. Növbəti test tapşırığımızdan davam edək. Adi qaydada yenə Mərtəzəni vurub açırıq. 2ni 3x-ə vursaq 6x, minus 2ni -1-ə vursaq -2 üstə gəlsin 13 = 8x - 21. Buradan da həll etmək üçün 6x üstə gəlsin 11 = 8x - 20. -də. 6x-n 8x çıxanda -2x bərabərdir -21-dən -11 çıxanda olur -32. x də bərabərdir mənfi -32 bölünsün mənfi -2. Mənfin mənfiyə böləndə müsbət edir, 32-ni 2-yə böləndə edir 16. Doğru cavabımız oldu 16. Növbəti sualımızdan davam edək. Növbəti sualımız yenə kəsrlə bağlı tənliklərimizdir baxıram 2 ilə 3-ə ortaq məxrəc tapıram. 2 ilə 3-ün ortaq məxrəci nədir? 6. Deməli tənliyin hər tərəfinə 6-ya vuraq. Nə görürəmsə burda 6-ya vuraq. Quraq 6-ya. 6 ilə 2 ixtisar gedir, qalır 3. 3 vurulsun x 3x. Üstə gəl 6 ilə 3 ixtisar gedir, qalır 2. 2 vurulsun x 2x. Bərabərdir 20 vur 6 120. 3x + 2x 5x-dir bərabər 120-yə x = 120 bölünsün 5-ə, bu da bərabərdir 24-dür. Deməli, doğru cavabımız oldu 24. -dür. Növbəti sualımızla davam edək. Növbəti sualımız yenə kəsr tipli tənliklərimizdir. 3-dən 6-ya ortaq məxrəc tapıram 6. Nə varsa burada hamsını 6-ya vuran. 6 vur. Mörtəzə olduğuna görə elə bunları hamsını 6-ya vurmuş kimi hesab olunur. Bunu da vururuq 6-ya, bax bunu da vururuq 6-ya. 6 ilə 3 ixtisar gedir, qalır 2. 2 vurulsun x^6 = Burdan 6-lar gedir, qalır x^4 * 6 = 24. 2 vurulsun x, 2x 2, 6, 12, x + 2 * 6 = 12 = x^24. Burdan da -x = 12-nin digər tərəf yüz istəyir müsbət xəlir 2x-n x çıxanda müsbət x bərabərdir 12-ni digər tərəfə keçsəm 24-dən 12 çıxıram olur 12 deməli x-in qiyməti oldu 12 Növbəti test tapşırığımızdan davam edək Deməli növbəti test tapşırığımız tənasüblə bağlı test tapşırığımızdır yəni tənasüb tipli tənliyidir Dedi tənasübün kənar təna hədlərinin hasili orta hədlərin hasilinə bərabərdir yəni çarpaz şəkildə bir-birinə vurur

x də bərabərdir 5/2 bərabər 2.5-ə. Doğru cavabım oldu 2.5. Növbəti sualımız 7-ci sualımızdan davam edək. Diqqətli olacağıq 7-ci sualımızda. Görürsüz? 9 bölmədə. Elə bil ki bura yoxdur. Buranı saymayın. Nəyi 9-a bölsəm 21 elə. Təbii ki 21-i 9-a vurub taparsınız. Deməli bu ifadə bərabərdir 4 vurulsun 6x - 8 + 17 = 21 9-a vurulsun edir 189 189 Artıq bir mötərizə ehtiyac yoxdur. 17-ni digər tərəfə keçsəm 189-dan 17 çıxıram edir 172. Bərabərdir 172. Buradan da 6x - 8 = 172-ni 4-ə bölsəsiz, edər 43. 6x = 43-ün üstə 8 gəlirsiz. Olur 51. 6x 51-dirsə, x = 51/6. Bu da edər 8,5. Deməli, doğru cavabımız oldu 8,5. Növbəti sualımızla davam edək. Növbəti sualımız kəsr tipli sual, e, yəni onluq kəsrlə verilmiş tənliyimizdir. Bu tipli tənlikləri həll etmək üçün baxın e, belə deyək. Virgüldən sonra bir dənə rəqəm varsa, ona vursam bu tam şəkildə ola bilər. Düzdürmü? Ona vursam bu tam tam şəkildə olacaq. Hər tərəfi ona vururam. Buranı da ona vururam, buranı da ona vururam, buranı da ona vururam, buranı da ona vururam. 19.2x-ə vursam 2x, onu 5-ə vursam 50 = 2.7x-ə 10-a vursam 27x. Sonra 120, 12-ni 10-a vursam 120. Oldu adi tənlik. 2x-nə 27x çıxanda -25x = -20 üstə 50 gələndə mənfi, mənfi, -120 üstə 50 gələndə mənfi 70. Burda x = -70 / -25. Bunlar ixtisar gedir, qalır 5-ə getsə 14 / 5. Bu da edir 2 tam 0.8. Deməli, doğru cavabımız olacaq 2.8. Növbəti sualımızla davam edək. Növbəti sualımız həm tənasıbdır, həm də onluq kəsrləndir. Deməli, indi yenə də hər tərəfi 10-a vururam. Bax, kəssənin bu tərəfində 10-a vururam. Bu tərəfində 10-a vururam. Bunu da 10-a vururam, bunu da 10-a. Sonra başlayıram hesablamaya. 10x-ə vursam 10x. Ç- 10-u 0.2-yə vursam 2. Bölünsün. 10x-ə vursam 10x + 10-u 0.5-ə vursam 5 edir. Bərabərdir. 3-ü vursam ona 30 3-ü vursam, 0.3-ü vursam ona 3, 1.8-ə ona vursam, onlar 18. Lap istəyisiz bunları ixtisar edə bilərsiniz. 18-inə 3 ixtisar gedər, 1/6 qalar. Yaza bilərsiniz 1/6. Sonra çarpaz şəkildə bir-birinə vurursunuz. 16-ya vursam 60x - 2-ni 6-ya vursam 12 = 10x + 5. Burdan da 60x-dən 10x çıxıram, olar 50x = 17-yə x = 17 bölünsün 50-yə 17-ni də 50-yə bölsək olacaq 0.34. Cavab olacaq 0.34. Növbəti test tapşırığımızdan davam edək. Yenidə tənasübdür. Yəni burada kəsrin sürəti bərabərdir. 2 vurulsun 3x üstəgəl 5 bərabərdir 8i vurursuz x üstəgəl 1-ə. Yəni 8 vurulsun x üstəgəl 1. Elə bil ki, bayaqçı qaydadadır da, bu məxrəci 1-dir. Çarpaz çəkilib bir-birinə vurursuz. Bu deyəndə 2 vurulsun 3x 6x, gəlis, 2 vur 5 10 bərabərdir 8x üstəgəlsin 8. 6x-dən 8x çıxanda 6x -2x 8-dən 10 çıxanda -2. X də bərabərdir mənfi -2 bölü -2 olacaq müsbət 1. Doğru cavabımız olacaq 1. Növbəti sualımızla davam edək. Növbəti sualımız adi kəsirdir. Mörtəzələrin açılması qaydasını biləy görək. Baxın 240-dan 240-dan çıxıram 36-sın. Bax mörtəzənin qarşısında mənfi varsa işarə içərisindəki şarlar əksinə dəyişəcək. Mənfi, mənfi, -(-)+x = 120 + Mörtəzənin qarşısında müsbət işarəsi varsa, mörtəzə olduğu kimi açılır. Yəni mörtəzəy atırsınız, içərisindəki işarələr olduğu kimi qalır. Deməli, bu ifadəni indi gəlin sadələşdirək. 240-dan 36 çıxanda eləyir 204 + x = 210 - x-ə Keçirsən bu izə x-i 2x bərabərdir 210-204-6, x də bərabərdir 6/2 3. Deməli x-in qiyməti oldu 3. 12-ci sualımızdan davam etsək, burdan 2x-5 bərabərdir 4-ü digər tərəfə keçiririk. 12 vur 4 48 olur. 2x bərabərdir 48-in üstə 5 gələndə 53 x də bərabərdir 53 bölünsün 2. Bu da eləyər 25 tam yüzde 53/2 olacaq 26 26 tam 0.5. Doğru cavabımız olacaq 26.5. Növbəti sualımızla davam edək. Növbəti sualımızda yenə də kəsir, e, yəni həm onluq kəsrlərdən ibarət tənliyimizdir. Bu tənliyi həll etmək üçün ilk öncə nə edirik? Baxın, hər burada 5-dir. Hər tərəfi 5-ə bölə bilərik. Ya da ki, 4.5-i bölürük 5-ə, olur 1.2x - 3.5 = 4.5-i bölürük. Burdan 4.5-i bölürük 5-ə, olur 0.9. Hər tərəfi vuruq 10-a. Çünki dedik vergüllənsən sonra bir nə rəqəm varsa ona vursaq daha rahat olar bizim üçün həll etmək. Ona vursam bu olur 12x - 35 bu olur 9. 12x bərabərdir 35-i digər tərəfə keçsəm 44. x bərabərli 44 bölünsün 12. Hər tərəfi 4-ə bölsəm, yəni 4-ü ixtisar aparsam 11 bölünsün 3 qalar. Bu da olacaq 3 tam 3də 2. Qarışıq ədəd şəklində göstərilmiş olacaq. Deməli doğru cavabımız olacaq 3 tam 3də 2. Növbəti test tapşırığımızda davam edək. Növbəti test tapşırığımız yenə tənasüb tipli test tapşırığımdır. Tənasübün kənar hədlərinin hasili ortadakı hədlərin hasilinə orta bərabərdir. 7 vurulsun x - 5 = 9 vurulsun x - 4 7ni x-a vuram 7x - 35 = 9 vurulsun x 9x - 36. İndi tənliyimizi həll edək. Deməli, keçilsək bu üzə 7x-dan 9x çıxsa -2x = -36-nə -35 gəlsəm olacaq -1. Buradan da x = -1 bölünsün -2, bu da elə 1/2 və yaxud da ki 0.5. Düz cavabımız oldu 0.5. 15-ci test tapşırığımıza baxaq. 15-ci test tapşırığımızda 3-ü vuram 2x-ə olur 6x, minus 3-ü vuram 5-ə 15, -4-ü vuram x-ə 4x və -4-ü 2-yə vuranda olur nəçə? -8 = 10. Əsas bu mənfilərə fikir verin, mötərizənin açılma qaydalarına fikir verin. 6x-dən 4x çıxıram 2x Çıx, - baxın bu -15-dən e, -8 çıxanda elir -23 = 10. Burdan 2x = 23-ü digər tərəfə keçsəm 33-ə, x də bərabərdir 33 bölünsün 2, bu da elir 16,5. Deməli, doğru cavabımız oldu 16,5. Növbəti tapşırığımızda davam edək. Növbəti tapşırığımızda yenə də kəsirdi. Kəsri həll etmək üçün indi məxrəcdən azad etmək lazımdır. 3-dür, 2-dir. 3 ilə 2 ortaq məxrəci 6-dır. Hər tərəfi 6-ya vururam. Bax bunu da 6-ya vururam. Bunu da 6-ya vururam. Bunu da 6-ya vururam. 6 ilə 3 ixtisar gedir, qalır 2. Yəni 2 vurulsun 2x - 2 çıxılsın 6-nın çixtəsı gedir, qalır 3. 3 vursun x üstəgəl 3 bərabər 5x6-ya vururam, olur 30. İndi adi tənlik oldu. Gördünüz? Nə qədər rahat oldu. 2 vursun 2x, 4x - 4 - 3x - 3-ü mənfi 3-ü sə vursam -9 = 30. Buradan da 4x-dən 3x çıxıram, qalır mənfi e, müsbət x. -4-də -4-də -9 çıxanda elir -13. Digər tərəfə keçsəm x = 43. Olacaq 43. Doğru cavabımız olacaq 43. Növbəti sualımızdan davam edək. Deməli 17-ci sualımızdan davam edək. Yenə də kəsr tipli tənlikdir. 3-lə 9-a baxıram. 3-lə 9-un ortaq məxrəci nədir? 9. Hər tərəfi 9-a vururam. Bax, bunu da 9-a vururam. Bunu da 9-a vururam. Bunu da 9-a vururam. 9-la 3 ixtisar gedir, burada 3 qalır. 3-ü 5x-a vuranda olur 15x - 9-da ixtisar gedir, qalır 2x = 9-a. 15x-dən 2x çıxanda edir 13x = 9-a. x = 9/13. Tənliyimizin kökü oldu 13-də 9. Növbəti sualımızla davam edək. 18-ci sualımıza baxsaq, adi tənlikdir. 24 - 3x - (2x - 5) = 13. İlk öncə baxın, bu bura bir x-dir. 24-dən nə çıxan da 13 eləyir? Təbii ki, 24-dən 11 çıxırsınız. 24-dən 11 çıxırsız qalır 11. Yəni 3x - 2x - 5 = 24-dən 10 çıxanda 14. Burdan da 3x - 2x mənfiyə görə müsbət 5 edir. 2 mənfi yadda saxayın ki, mötərizənin qarşısında mənfi işarəsi varsa, iç içərisindəki işarələr əksinə dəyişir. bərabərdir 11-ə. 3x-dən 2x çıxıram -x bərabərdir 3x-dən 2x çıxıram müsbət x edir. x bərabərdir 6. Demə el doğru cavabımız olacaq 6-ya. Bərabər. Növbəti sualımızdan davam edək. 19-cu sualımıza baxaq. Baxın 12-ni digər tərəfə keçiridim. Olur 6 vrosun x + 5 vrosun 3x - 1 12-ni digər tərəfə keçirdəndə 35-dən 12 çıxanda olur 23. 23. Bax 6 vurulsun. Bu ifade 23'e beraberse ise 23'ü bölünem 6'ya. Olur. 23 bölünsün 6. Sonra bu mörtezeni açıram. Kalır ne? X üstte gəlsin. 5 3 X'e vururam. 15 X. Minus 5'i menfi 1'e vuran da menfi 5. Beraberdir. 23 bölünsün 6. X'den 15 X toplayıram. 16 X minus 5 beraberdir. 23 bölü 6'ya. Düz mü? İndi ay, baxın, eləlik ki bu məxləc 1-dir. Çarpaş yerçlər bir-birinə vururam. 6 * 16x, 16x - 5 = 23-ə. 6 * 16x-ə vursam 96x - 30 = 23-ə. 96x = 30-u digə tərəfə keçirsəm 53, x də bərabərdir 53 / 96. Doğru cavabım oldu 96 da 53, yəni 53 böl 96. Yəni doğru cavab C variantı olur. Növbəti sualımızla davam edək. 20-ci sualımıza baxsaq, 20-ci sualımızda yenə onluq kəsirdir. Baxın 0.4-dür. Hər tərəfə 10-a vururam, rahat olsun mənə. 10-a vururam, va buranı da 10-a vururam. 10-a vuranda 4 vursun 5x - 2 = 120-yə. Burdan 5x - 2 = 124-ə bölürəm 30. 5x = 32-yə x = 32 / 5. Bu da elə 6.4. Doğru cavabım oldu 6.4. Bununla da Sadiq Pirverdiyevin kitabından tənliklər mövzusu 20 sual idi. 20 sualın 20-sini də izahını bitirdik. Diqqətinizə görə sağ olun.